bəzən gözümüzün önündəki həqiqət belə bizi aldada bilər. Vaqif Eyvazoğlu Fətəliyev avqustun 2-sindən 3-ünə keçən gecə öz bağında xəncərlə qətlə yetirilir. Müfət müəllim! Bəs xəncər? Xəncərlə Süleymana bağlanır. Üzr istəyirəm. Səməd Orucovu nə vaxtdan tanıyırsınız? Sualıma cavab vermədiniz. Xəbərin var, Lale, Səmədi tutublar. Bilirəm, bütün günahlar məndədir. Qonşu bağına yetinə keçin, gəlirik. Qarayev. Ay evliyəsi. Eldar müəllim, zirzəmiyə gəlin. Rüfət Hüseynzadə. Səncə bu qətildir, ya intihar? Mənə elə gəlir ki, intihar. Amma hər şey olur. Səməd mən o qız? Mehriban. Səməd mənim? Kilo mənim? 5. 7.